Türkiye'nin Bitlis eyaletinin Tatvan rayonunda ötən gün hərbi helikopterin qəzaya uğramasına hava şəraitinin qısa zamanda kəskin dəyişməsinin səbəb olduğu ehtimal edilir. Kanal 13 Anadolu Agentliyinə istinadən xəbər verir ki, bu barədə Türkiye'nin Milli Müdafiə Naziri Hulusi Akar bildirib. O qeyd edib ki, ilkin məlumatlara və şahidlərin ifadələrinə əsasən qəzanın sürətlə dəyişən hava şəraiti səbəbindən baş verdiyi güman olunur. Bununla belə hadisənin dəqiq səbəbi ətraflı araşdırma nəticəsində müəyyən ediləcək. Qəza ilə bağlı araşdırmalar bugün başlayacaq. Hadisə nəticəsində 11 hərbçinin şəhid olduğunu, daha 2 nəfərin yaralandığını bildirən Hulusi Akar qeyd edib ki, xəsarət alanlar xəstəxanaya yerləşdirilib. Yaralıların müalicəsi davam etdirilir, vəziyyətləri yaxşıdır. Hulusi Akar qəzada həlak olanlara rəhmət ailələrinə səbir diləyib. Yaralıların tezliklə sağalmalarını arzulayıb. Qeyd edək ki, həlak olanlar arasında Türkiyə ordusunun 8-ci korpusunun komandiri General Osman Erbaş da var. Hadisə martın 4-də Türkiyə quru qoşunlarına məxsus hərbi helikopter Bingöl'dən Tatvan'a uçuş həyata keçirən zaman baş verib.